Bakının Xətai rayonunda ailəsinin 5 üzvünü qətlə yetirməkdə təqsirləndirilən Əhməd Əhmədovun məhkəməsi keçirilir. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Səbinə Məmmədzadənin sədirliyi ilə məhkəmənin hazırlıq iclası baş tutub. Qeyd edək ki, bu ilin fevral ayında Əhməd Əhmədov barəsində 4 aylıq həbs qətimkan tədbiri seçilmişdi. Xatırladaq ki, fevralın 13-də 1999-cu il təvəllüdlü Əhməd Əhmədovun aralarında yaranmış mübahisə zamanı ata, ana və azyaşlı qardaşını, bundan əlavə başqa bir ünvan da isə bacısı 1997-ci il təvəllüdlü Elmira Əhmədovanı və onun azyaşlı qızını qətlə yetirməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xətai rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla qəsdən adam öldürmə və 120.2.7, 2 və daha çox şəxsi öldürmə maddələri ilə cinayət işi başlanılıb. Əhməd Əhmədov prokurorluğun qərarı ilə İş üzrə şübhəli şəxs qismində tutulub. Qeyd edək ki, bugün keçirilən məhkəmədə qalmaqal yaşanıb. Belə ki, Əhmədin qohumları prosesi pozduğu üçün proses müvəqqəti dayandırılıb. Daha sonra məhkəmə prosesi davam etdirilsə də tez yekunlaşıb. Məhkəmə baxışı iyulun 4-ünə təyin edilib. Digər deməli